Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Azad Azərbaycanın İqtisadi Zonasında xoş gördük hər birinizi, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. İpoteka kreditini başqasının adına necə keçirmək olar? Sosial ipotekada bu mümkündürmü? Kimə nə qədər məzuniyyət pulu verilməlidir? Hüquqlarınızın pozulmaması üçün ödənişi özünüz də hesablaya bilərsiniz. Türk lirəsinin dəyərdən düşməsindən sonra Türkiyəyə turlar ucuzlaşıbmı? Qardaş ölkədə istirahət planlaşdıranlar, turizm şirkətlərinin bu açıqlamasını qaçırmayın. Həftənin iqtisadi gündəmi zəngin oldu. Dövlət başçısı icazəsiz inşa edilən tikililərlə bağlı çoxdan gözlənilən dəyişikliyi təsdiqlədi. Hansı binaların istismarına icazə veriləcəyi məlum oldu. Pakistanla mühüm razılaşma imzalandı. Bütün bunlar və digər önəmli xəbərlər barədə qısaca iqtisadi gündəm blokunda. Azərbaycanla Pakistan arasında anlaşma memorandumu imzalanıb. İmzalanma mərasimi Pakistanın başnaziri Məhəmməd Şahbaz Şərifin Azərbaycanın iqtisadiyyat, energetika, eləcə də rəqəmsal inkişaf və nəqliyyat nazirləri ilə görüşü zamanı baş tutub. Azərbaycanın İqtisadiyyat Nazirliyi ilə Pakistanın Ticarət Nazirliyi arasında ticarət sahəsində əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Bu il iyunun 1-nədək inşa edilmiş tikinti obyektlərinin istismarına yeni qaydada icazə veriləcək. Bununla bağlı qanunvericiliyə edilən dəyişikliyi Prezident İlham Əliyev təsdiqləyib. Şəhər salma və tikinti məcəlləsinin tələblərinə uyğun aparılmamış, 2023-cü il iyunun 1-nədək inşa edilmiş, lakin etibarlılıq və təhlükəsizlik tələblərinə uyğunluğuna dair rəyi təqdim edilən tikinti obyektlərinin istismarına icazə veriləcək. Azərbaycanda icazəsiz tikilən obyektlərin su təchizatı və kanalizasiya şəbəkəsinə qoşulması qadağan olunub. Bununla bağlı su təchizatı və tullantı suları haqqında qanuna dəyişiklik təsdiqlənib. Dəyişiklik şəhər salma və tikinti qanunvericiliyinin tələblərinə əməl etmədən tikilmiş və tikilməkdə olan tikinti obyektlərinin təbii qaz, su, kanalizasiya, elektrik və ya istilik enerjisi təchizatı sistemlərinə qoşulmasını qadağan edir. Eyni məzmunlu dəyişikliklər elektroenergetika haqqında və qaz təchizatı haqqında qanunlara da edilib. Azərbaycanda istehsal olunan minik avtomobillərinin satışı əlavə dəyər vergisindən azad olunacaq. Bu, vergi məcəlləsinə təklif olunan dəyişiklikdə əksini tapıb. Bundan başqa, mina təmizləmə texnikası və zirehli geyimlərin istehsalı və satışının 2023-cü il martın 1-dən, idxalının isə oktyabrın 15-dən 5 il müddətinə vergidən azad edilməsi təklif olunur. Zəngilan rayonunda yaradılmış Azərbaycan-Türkiyə birgə layihəsi olan aqroparkdakı malqara Laçın rayonuna yaylaqlara aparılıb. Təxminən 6000 baş angus cinsli heyvanlar burada təbii otlaqlarda 6 ay saxlandıqdan sonra yenidən Zəngilana qaytarılacaq. Qeyd edək ki, 2022-ci ildə birinci mərhələsinin açılışı olan aqroparkda ətli heyvandarlıq əsas istiqamətdir. Bununla yanaşı Zəngilan və Qubadlı rayonlarında arpa, buğda və qarğıdalı da əkilib. İpoteka kreditinin bir şəxsin adından başqasına keçirilməsi mümkündürmü? Bu sual bir çoxlarını maraqlandırır, çünki bəzi vətəndaşlar ipoteka krediti götürdükdən müəyyən müddət sonra ödəyə bilmir və öhdəliyini qohumuna yaxud da digər şəxsə ötürmək istəyirlər. Bu halda nə etmək lazımdır, xüsusilə sosial ipotekada? Bu mümkündürmü? Mütəxəssislər məsələyə aydınlıq gətiriblər, gəlin izləyək. Bir çox vətəndaşlar ipoteka krediti ilə aldığı evi kredit bitmədən satmaq məcburiyyətində qalır. Bununla bağlı sosial şəbəkələrdə də hüquqşünaslara və bank mütəxəssislərinə suallar ünvanlayırlar. Belə halla üzləşənlər nə etməlidir? İpoteka kreditinin bir şəxsin adından başqasına keçirilməsi mümkündürmü? Məsələyə aydınlıq gətirən bank mütəxəssisi Rəşad Məmmədov bildirir ki, bəli, bu mümkündür. Amma bəzi şərtlər var. Bankın daxili vəsaiti hesabına verilən ipoteka kreditlərində prosedur daha rahatdır. Burada bankın xüsusi razılığı vasitəsilə
notarisə müştəri yaxınlaşmalıdır razılıq məktubu ilə və alıq-satqı prosesini əgər nağd şəkildə satırsa icra etməlidir. Yox, əgər ipotekada ola-ola öhdənin ötürülməsi vasitəsilə digər bir vətəndaşa alıcıya borcalan satmaq istəyirsə, belə olan halda isə yenə də banka razılığı əsasında xüsusi məktubla notarisə yaxınlaşmalıdır, amma bundan öncə yeni borcalan, yəni borc öhdəliyini qəbul edən şəxsin bankın təyin etdiyi meyarlara, yəni krizi şərtlərə uyğun olub-olmadığı mütləq şəkildə yoxlanılmalıdır. İpoteka və kredit zəmanət fondunun vəsaiti hesabına verilən kreditlərdə isə prosedur biraz fərqlidir. Adi ipotekada əgər öhdəliyi qəbul etmək istəyən müştəri kredit kriteriyalarına uyğun gəlirsə, müvafiq sənədlərlə banka yaxınlaşır. İlk növbədə onun fondun şərtlərinə uyğunluğu yoxlanılır. Bank ona adi ipotekanın düşdüyü haqda razılıq verdikdən sonra fonda müraciət edilir. Fondun da razılıq məktubu alındıqdan sonra artıq evin satışı həyata keçirilə bilər. Güzəşli ipoteka, yəni sosial ipoteka kreditinə gəlincə isə evi alan şəxs mütləq fondun təyin etdiyi güzəşli kateqoriyaya aid olmalıdır. Əgər güzəşli kateqoriyaya düşürsə, müvafiq sənədlər dediyim kimi banka təqdim olunmalı, müştəri tam təhlil olunma, bank tərəfindən razılıq olarsa, öhdənin ötürülməsi üçün fonda müraciət olunmalı və fond vasitəsilə məktub cavab gəldikdən sonra artıq proses davam etməlidir. Yox, əgər müştəri güzəşli ipotekanın öhdəliyini almaq istəyirsə və bu kriteriyalara uyğun gəlmədiyi halda həmin müştəriyə imtina olunur bank tərəfindən və bu kreditin öhdəliyinin ötürülməsi prosesi baş tutmur. Bank mütəxəssisi bildirir ki, istənilən halda adi və ya güzəşli ipoteka krediti götürmək istəyən vətəndaşlar elektron hökumət portalından ipoteka limiti əldə etməli və ondan sonra banka yaxınlaşmalıdır. Ülviyyə Sabirqızı, Həsən Ağa Dadaşov, Vəfa Şəhlayı, İqtisadi Zona. Azərbaycanda bu ilin yanvar-may aylarında Apple Pay və Google Pay həlləri vasitəsilə ödənişlər müvafiq olaraq 327 milyon və 107 milyon manat təşkil edib. Bunu Mərkəzi Bankın baş direktoru Fərid Osmanov deyib. Onun sözlərinə görə, mayın əvvəlinə Azərbaycanda ödəniş kartlarının sayı 18% artıb. Bu kartların 70%-dən çoxu təmassızdır. Türkiyədə hökumət maliyyə sahəsində islahatlara başlasa da hələ də milli valyutanın ucuzlaşmasının qarşısını almaq mümkün olmayıb. 1 dollar 23 lirədən bahadır. Bəs Türk lirəsinin ucuzlaşması nə vaxta qədər davam edə bilər? İqtisadçıların proqnozları nədir? Türk lirəsinin ucuzlaşması ilk baxışdan xaricdən gələn turistlər üçün cəlb edici görünsə də, bəs əslində necədir? Həqiqətən də lirənin dəyərdən düşməsi, turizmin də ucuzlaşması deməkdirmi? Yay mövsümündə Azərbaycandan da Türkiyəyə çox sayda insanın səfər edəcəyini nəzərə alaraq turizm şirkətlərinə məhz belə bir sualla müraciət etmişik. Türkiyədə lirənin dəyərdən düşməsi ilin sonuna qədər davam edə bilər. Bunu İqtisadi Zonaya müsahibəsində iqtisadçı Xalid Kərimli deyib. Qeyd edib ki, hətta bəzi proqnozlarda 1 dolların 25-26 lirə səviyyəsinə çatacağı bildirilir. Amma aparılan islahatlar bir qədər ümidləri artırır. Türkiyənin yeni hökuməti həm Maliyyə və Xəzinədarlıq Nazirliyinin yeni şəxsə həvalə edilməsi, Mərkəzi Bankın xüsusən də Amerikada bank təcrübəsi olan şəxsə həvalə edilməsi güman edilir ki, bundan sonra Türkiyə Mərkəzi Bankının müstəqilliyi daha da artacaq və Türkiyə Mərkəzi Bankı müstəqil qərarlar verə biləcək. Yəni, bu cür gözləntilər və əminliklər var. Lakin Türk lirəsinin sonrakı taleyi yaxın günlərdə Mərkəzi Bankın iclasından sonra atılan qərarlardan asılı olacaq. İqtisadçı hesab edir ki, yeni bank rəhbərinin, eləcə də Maliyyə və Xəzinə Nazirinin proseslərə necə reaksiya verəcəyi lirənin sonrakı taleyi üçün xüsusi əhəmiyyət kəsb edəcək. Bəs lirənin ucuzlaşması turizm qiymətlərinə necə təsir göstərə bilər? Bu yay Türkiyəyə alınan turların qiymətində hər hansı dəyişiklik varmı? Əslində biz bu il, bu sezonda Türkiyə istiqamətində çox yeni bir tendensiyanın şahidi olduq. İlk dəfədir belə bir baş verirdi ki, Türkiyə otelləri, erkən rezervasiya satışları çox aşağı bir nəticələr verdi. İnsanlar qiymətin bahalığından şikayət edərək, yəni daha qiymətin enməsinə doğru yəni bir prosesi gözləməyə başladılar və bu da onun nəticəsidir ki, bu günləri Türkiyə otelləri minimal kateqoriya otaqlar belə hal-hazırda satışdadır. Turizmçilərin fikrincə, əgər vəziyyət belə davam edərsə, növbəti aylarda Türkiyə istiqamətinə, xüsusən də Antalya, Bodrum, Marmarisə endirimlər, otellərdə boş qalan yerlərə
qaynar turlar satışa çıxarıla bilər. Son illərdə Azərbaycan vətəndaşlarının Türkiyə ilə yanaşı Avropaya və digər ölkələrə etdiyi tur sifarişləri də xeyli artıb. Azərbaycan insanı artıq yeni-yeni destinasiyalar axtarır. Yəni, əgər bizdə illərlə Azərbaycan getmə turizmin, ənənəvi bazar bizim üçün yay sezonunda Türkiyə, qışda isə Dubai idisə, amma bu illəri artıq bir neçə ildir ki, artıq insanlar yeni Montenegro'ya səyahət edir, Baltik dəniz sahillərinə və yaxud da ki, Misirə səyahət edir, Avropa, hətta Asiya ölkələrinə səyahət edirlər, İndoneziya, Bali, Tayland, yəni bu istiqamətlərə və Hindistan Dakiyanın körfəsinin digər tərəfi, Maldiv adaları, Mavriki və bu kimi istiqamət tərəf də Afrikada bilirsiniz yay vaxtı o heyvanların köç sezonu olur. Onu hətta belə izləməyə belə Azərbaycan insanları yəni maraq göstərir və bu istiqamətdə tur paketlər satılır. Qeyd edək ki, Azərbaycan vətəndaşlarının ən çox səyahət etdiyi ölkə məhz Türkiyədir. Ötən il Azərbaycandan qardaş ölkəyə gedənlərin sayı 650 min nəfərdən çox olub. Keçən ilin yanvar-aprel ayları ilə müqayisədə bu ilin müvafiq dövründə Türkiyəyə gedənlərin sayı isə 5,5% artıb. Ülviyyə Sabirqızı, Suada Quliyeva, Vəfa Şəhlayı, İqtisadi Zona. Yay fəsli, həm də məzuniyyət, istirahət mövsümüdür. İstər dövlət, istərsə də özəl sektorda çalışanların əksəriyyəti məzuniyyətə məhz yayda çıxmağa üstünlük verirlər. Amma bəzi işçilər əmək məzuniyyətinin müddətinin az olmasından, bəziləri isə ümumiyyətlə ödənişin düzgün hesablanmamasından gerilənir. Bəs qanunla əmək məzuniyyəti neçə gün olmalıdır? Məzuniyyətə çıxan işçiyə nə qədər pul ödənilməlidir? Növbəti sujetdə bunu araşdırmışıq. Həm dövlət, həm də özəl işdə çalışan hər bir kəsin məzuniyyətə çıxmaq hüququ var. Yeni işə başlayan işçi 6 aydan sonra məzuniyyət götürə bilər. Əmək Məcəlləsinə görə məzuniyyət minimum 21 gündür. Lakin vəzifəsindən asılı olaraq bəzi işçilərə 30 gün, eləcə də ümumi əmək stajına görə əlavə məzuniyyətlər verilir. Məsələn, işçinin 5 ildən 10 ilədək əmək stajı olduqda əlavə 2 gün, 10 ildən 15 ilədək olduqda 4 gün, 15 ildən çox olduqda isə 6 gün əlavə məzuniyyət verilir. Bəs əgər işçi məzuniyyətə çıxmaq istəmirsə, həmin günlərdə çalışdığı üçün ona əlavə maaş ödənilirmi? 12 aydan sonra işçi mütləq əmək məzuniyyətindən istifadə etməlidir və ya əmək məzuniyyətindən istifadə etmirsə, əmək məcəlləsinin 135-ci maddəsinə əsasən işə götürən və işçi razılaşıb, onun kompensasiya kimi, pul əvəzi kimi əvəz edə bilərlər, həmin əmək məzuniyyətindən istifadə etmir, lakin məzuniyyət günləri əvəzində kompensasiya ödənilir və ya tərəflərin qarşılıqlı razılığı əsasında növbəti iş ilinə keçirilmə mümkündür. Lakin 144-cü maddəyə əsasən işçi işdən çıxarsa, ona ödəniləcək yalnız əsas məzuniyyət günlərinə görə kompensasiya veriləcəkdir. Bəzən işçilər məzuniyyətə çıxdıqları ay üçün aldıqları maaşın kəsildiyindən şikayət edirlər. Bəs bu məsələ qanunvericiliklə necə tənzimlənir? Məzuniyyətə çıxanda əmək haqqı necə hesablanır? İşçinin məzuniyyətə çıxdığı ay tutaq ki, iyun ayıdır. İyun ayından qabaqcı 12 ay qazanc toplanır, 12 aya bölünür, toplan 1 aylıq qazanc bölünür 30.4-ə. Yeri gəlmişdən qeyd edim, 30.4 nədir burada? İl ərzində 365 gün var. 365 günü 12 aya böldükdə 1 aya düşən orta təqvim günlərin sayıdır. Həmin biz 1 aylıq qazancı 30.4-ə bölüb 1 günlük məzuniyyət həmin orta aylıq əmək haqqına tapıb vurulacaq işçinin istifadə etdiyi məzuniyyət günlərin sayına və tapılan bu pul məzuniyyət üçün orta aylıq əmək haqqı ödənişidir. Bəzi iş yerlərində, xüsusən də özəl sektorda işçinin məzuniyyət hüququ pozulur. Məsələn, rəhbər işçiyə 1-2 həftədən artıq məzuniyyət vermir. İş yerində bu və digər hallarla üzləşən vətəndaşlara Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət etmək tövsiyə olunur. Müraciətlərdə məzuniyyət hüququnun pozulması ilə bağlı da şikayət edən vətəndaşlar olur. Bunu da biz Dövlət Əmək Müfəttişliyi xidməti tərəfindən müvafiq araşdırma aparılır və hüququ pozulmuş vətəndaşlar olduqda, yəni qanunvericilik çərçivəsində onların hüquqlarının təmin edilir tərəfimizdən. Ümumiyyətlə, vətəndaşların məzuniyyət hüququ ilə bağlı hər hansısa bir sualları yaranarsa və yaxud da ki, hər hansısa bir formada işə götürən məzuniyyət hüquqlarını pozarsa, bu zaman Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət edə bilər. Bunu yəni bir neçə vasitəsilə edə bilər, istər sosial şəbəkələr vasitəsilə, poçt vasitəsilə, 142 çağrı mərkəzi vasitəsilə, qəbul şöbəsi vasitəsilə bizə müraciət edə bilərlər. Onu da qeyd edək ki, əmək məzuniyyətini tam şəkildə istifadə etmək mütləq deyil. Məzuniyyət işçinin arzusu və işə götürənin razılığı ilə hissələrə bölünərək də verilə bilər. Bir şərtlə ki, məzuniyyətin bölünmüş hissələrindən birinin müddəti 2 həftədən az olmasın.
məzuniyyətin qalan hissəsi ilin sonuna dək, yaxud növbəti iş ilinin əmək məzuniyyətinə birləşdirilib verilir. Ülviyyə Sabirqızı, Suada Quliyeva, Vəfə Şəhlayı, İqtisadi Zona. İqtisadi Zonada hörmətli tamaşaçılar, bugün ölkəmizdə vətəndaşları maraqlandıran məsələlərdən biri də torpaq sahəsinin əldə edilməsi, ondan istifadə və bununla bağlı digər suallardır. Torpaq ehtiyatlarının dövlət idarə etməsi, bu sahədə münasibətlərin tənzimlənməsi, eləcə də bələdiyyə torpaqlarının istifadəsi haqqında studiyamızın qonağı ilə bugün müzakirə edəcək. Qonağımız Əmlak Məsələləri Dövlət Xidmətinin Torpaqların Dövlət İdarə Etməsinin Təşkili və Geodeziya Şöbəsinin sektor müdiri Vüsal Səfərovdur. Axşamınız xeyir olsun, Vüsal müəllim, hoş gəlmisiniz. Vüsal müəllim, elə biz əvvəlcə istəyərdik ki, torpaq ehtiyatlarının dövlət idarə etməsi, torpaq münasibətlərinin tənzimlənməsi barədə ilk öncə bir tamaşaçılarımıza məlumat verək. Bugün ölkəmizdə dövlət idarə etməsinin təkmilləşdirilməsi, inzibatçılığı sahəsində torpaq məsələləri ilə bağlı hansı yeniliklər var, hansı yeni baxış var? Təşəkkür edirəm dəvətiniz üçün. İlk öncə onu qeyd etmək istəyirəm ki, İqtisadiyyat Nazirliyində Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən bir sıra tədbirlər həyata keçirilir. Bu tədbirlərin ən əsas istiqaməti müasir texnologiyalardan istifadə etmək şərti ilə yeni yanaşmaların müəyyən olunması, torpaq idarəçiliyində optimallaşmanın həyata keçirilməsi, su istifadə hallarının aradan qaldırılması, eyni zamanda torpaqların istifadəçiliyində yeni elmi texniki nailiyyətlərin imkanlarından istifadə olunması ilə bağlı olan məsələlərdir. Bir məsələni mən qeyd etmək istəyirəm ki, hazırda bizdə Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən torpaq səthinin monitoring sisteminin imkanlarından istifadə olunur ki, bu sistem vasitəsilə hər 5 gündən bir peç çəkilişi vasitəsilə torpaq üzərində, Respublikanın bütün ərazilərində, torpaq üzərində baş verən bütün dəyişikliklər 5 gündən bir peç şəkilləri vasitəsilə sistemə ötürülür və sistemdə hansı ərazidə, torpaqda hansı dəyişikliklər baş verirsə, bu analiz olunur və analizlərin nəticəsində əgər müəyyən olunsa ki, hansısa bir ərazidə torpaq qanunvericiliyinin tələbləri pozulması faktı var və yaxud hansısa bir dəyişiklik var, bu dəyişikliklərin müəyyən edilməsi, yerində ekspertizası aşkarlanması məqsədi ilə bizim yerlərdə torpaqlardan istifadə və mühafizəsində dövlət nəzarətini həyata keçirən əməkdaşlarımız tərəfindən birbaşa həmin əraziyə yollanırlar. Bu da ona imkan verir ki, şərait yaradır ki, həmin müfəttişlərin, torpaq müfəttişlərinin vaxt ikisinin qarşısını alır. Eyni zamanda bu sistemin digər bir üstünlüyü ondan ibarətdir ki, sistemə deməli 2 milyona yaxın məlumat inteqrasiya olunmuşdur və torpaq üzərində belə deyək də, tutaq ki, böyük bir əkin sahəsidir. Bu il orada taxıl əkilibdir. Növbəti illərdə bu əkin sahəsi də əkin dəyişdirilir və buğda, qarğıdalı başqa növ istiqamətdə istifadə olunur. Sistem avtomatik olaraq bu dəyişiklikləri məlumat bazasını ötürür və ümumilikdə torpaqların idarəçiliyində böyük vaxt ikisinin qarşısına alınır. Eyni zamanda istifadə vəziyyəti ilə bağlı real vaxt rejimində mühüm məlumatlar əldə olunur. Bugün vətəndaşları daha çox maraqlandıran məsələlərdən biri də məhz bələdiyyə torpaqlarının fiziki və hüquqi şəxslərin mülkiyyətinə və ya icarəyə verilməsindən bağlıdır. Vətəndaşlar bugün bələdiyyə mülkiyyətində olan torpaqları hansı qaydada əldə edə bilərlər və bu zaman hansı qurumların rəyi tələb olunur? Qurum olaraq biz ölkə üzrə bütün mülkiyyət növləri ilə bağlı monitorinqlər həyata keçiririk. Yəni bələdiyyə mülkiyyətində olan torpaqlarda da, xüsusi mülkiyyətində olan torpaqlarda da, eyni zamanda dövlət mülkiyyətində olan torpaqlarda mütəmadi monitorinqlər həyata keçirilir. Yəni bələdiyyə torpaqlarına münasibətdə isə əgər qanun pozuntusu aşkar olunsa, bununla bağlı qanunvericiliklə müəyyən olunmuş qaydada qurum olaraq tədbirlərimizi həyata keçiririk. Bilirsiniz ki, bu rəy vermə mexanizmi ümumiyyətlə torpaq siyasətinin, torpaq idarəçiliyinin əsas amillərindən biridir. Vətəndaşlar əsasən kütləvi şəkildə bizdə müraciətlərin böyük əksəriyyəti rəy vermə ilə bağlı yaşayış məntəqəsinin torpaqlarının həyat yanı məqsədi üçün torpaq sahələrinin ayrılmasıdır. Bununla bağlı prosedur, qanunvericilik müəyyən prosedur müəyyən edibdir. Bələdiyyələrə müraciət olunur. Bələdiyyələr tərəfindən aidiyyatı qurumların, yəni Əmlak Məsələləri Dövlət Xidmətinin həyat yanı torpaq sahələri ilə bağlı isə rayon icra hakimiyyətlərinin, yerli icra hakimiyyət orqanlarının müvafiq rəyləri alınır
və URL-lər əsasında bələdiyyənin mülkiyyət hüququ daşınmaz əmlakın dövlət reyestrində qeydə alınır və nəticədə əgər vətəndaş həmin ərazidə 5 il daim yaşayan vətəndaşdırsa, bilavasitə qaydada bələdiyyələrlə aralarında notarial qaydada müqavilə imzalanır və vətəndaşın mülkiyyətinə verilir torpaq sahəsi. Eyni zamanda bir məsələni də qeyd edeyim ki, burada icarə qaydasında torpaq sahələri əsasən kənd təsərrüfatı təyinatlı torpaq sahələridir, hansı ki bələdiyyələrin mülkiyyətində olan torpaqlardır. Yəni bununla da bağlı bayaq qeyd etdiyimiz eyni prosedur həyata keçirilir, lakin burada yerli icra hakimiyyəti orqanlarının qanunvericiliklər rəyləri tələb olunmur. Bəs hansı halda bələdiyyələrin mülkiyyətində olan torpaqlar mülkiyyətə verilə bilməz? Bələdiyyə torpaqlarının idarə edilməsi haqqında qanunun tələblərinə görə, eyni zamanda torpaq məcəlləsinin tələblərinə görə bələdiyyənin mülkiyyətində olan, ümumi istifadədə olan torpaq sahələri, yəni bunlar aiddir, bələdiyyə mülkiyyətində olan yollardır, küçələrdir, parklardır, meydanlardır. Bu tipli torpaq sahələri mülkiyyətə verilə bilməz. Torpaqların kateqoriyasının dəyişdirilməsi hansı qaydada həyata keçirilir? Torpaqların kateqoriyasının dəyişdirilməsi Azərbaycan Respublikasının torpaq məcəlləsinin 9-cu maddəsi ilə məlum olunubdur. Tutaq ki, torpaq vətəndaşın xüsusi mülkiyyətindədir, kənd təsərrüfatı təyinatlı torpaqdır və yaxud da ki, yaşayış məntəqələrinin torpağıdır. Bunun kateqoriyasını yəni istədiyi istiqamətdə dəyişdirmək istəyir. Qanunvericilik müəyyən eləyir ki, burada vətəndaş, yəni mülkiyyətçi birbaşa aidiyyəti qurumların rəylərini aldıqdan sonra, yəni hansı ki qurumlar rəy verəcək o kateqoriyanın dəyişdirilməsi qanunvericiliklə və yerdəki real vəziyyətlə üstə düşür, məqsədə müvafiqlik barədə rəylər toplanılır, yəni mülkiyyətçi tərəfindən. Toplandıqdan sonra aidiyyət üzrə Nazirlər Kabineti qarşısında vəsatət qaldırılır və Nazirlər Kabineti qarşısında vəsatət qaldırıldıqdan sonra müvafiq tapşırıq əsasında sərəncam layihəsi hazırlanır və torpağın kateqoriyası dəyişdirilir. Bir məsələni qeyd etmək istəyirəm ki, burada rəy vermə ilə mexanizmindən bir əlavə eləmək istəyirəm. Yəni burada xidmət tərəfindən rəylərin verilməsi mexanizminin optimallaşdırılması, eyni zamanda elektronlaşması istiqamətində hazırda normativ hüquq aqlarda dəyişikliklərlə bağlı layihələr işlənir. Yəqin ki, yaxın gələcəkdə rəy vermə mexanizmi, müraciətlərin qəbul olunması, rəylərin verilməsi, yer quruluşlarının həyata keçirilməsi ilə bağlı məsələlər elektron qaydada həyata keçiriləcək. Bu da yəni vətəndaş məmur ünsiyyətinin sıfıra endirilməsi və şəffaflığın təmin olunması istiqamətində görüləcək işlərdən biridir. Aydındır. Vüsal müəllim, biz sizə təşəkkür edirik. Minnətdarıq dəvətimizi qəbul etdiyiniz üçün. Sizinlə sağollaşıram. Çox sağ olun. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun. Yenidən görüşmək ümidi ilə.